Salam əziz, dəyərli dostlar və dəyərli izləyicilər. Çox maraqlı bir videodan qarşınızdayam. Listening bölməsindən qarşınızdayam. IELTS Listening bölməsində tələbələrin ən çox çətinlik çəkdiyi bölmələr haqqında, yəni o hissədə ən çox çətinlik çəkdiyi hissələr haqqında məlumat verəcəm və praktiki olaraq sizə bəzi şeylər verəcəm. Onları işləməyinə demək olar ki, Listening Section 1-də, həm də 2-də demək olar ki, bu problemləri həll edəcəksiniz. Bildiyimiz kimi Listening bölməsi 4 section-dən ibarət olur. Və hətta bu şeylər digər listeninglərdə də sizə kömək ola bilər ümumi olaraq. Və bildiyimiz kimi spelling testlərinə ibarət olur birinci hissə IELTS listening bölməsində və burada bəzi tələbələrin problemləri olur. Sadəcə mən öz dərslərimdən qısa olaraq nümunələr vermək istərdim sizlərə. Ümumiyyətlə spelling testlərində əsasən çətin gələn hissələr nələrdir və s. onlar haqqında biz qısa olaraq danışacağıq. Yəni mən sizə danışacağam və sizə bəzi praktiki iç material verəcəm. Gəlin baxaq əziz dostlar. Deməli, spelling, əslində listeningdə 40 sualdan ilk 20 sual çox rahat olur. Yəni, onun 20-sini də yazaraq qarant eləyə bilərsiniz. Və bunun üçün nə etmək lazımdır? Baxın, deməli, bizim bəzi səslərimiz var. Yəni, ona deyirlər, samitlər, üzr istəyirəm, əziz dostlar. Baxın, deməli, bura yazdığım 3 samit, 3 sait hissə, yəni, spellinglərdə tələbələrə ən çox problem yaradan hissələrdən biridir. Yəni, bütün tələbələr demək olar ki, bu hissələrdə müəyyən çətinliklərlə üzləşirlər və həmişə də mən bunlarla bağlı müəyyən şikayətlər eşitmişəm tələbələrdən. Məsələn, mənim sizə məsləhətim spellingi testlərini başlamamışdan əvvəl YouTube-da bu səsləri yazaraq, məsələn, C-ni yazırsınız, buna dəfələrlə qulağınızı, qulağınız öyrəşir. Çünki adicə, məsələn, filan bir söz yazıram. Məsələn, filan bir sözü. Məsələn, burada 2 dənə C var. Amma tələbələr bəzən işləyən ki, bunu H də yazırlar. Nə bilim, J də yazırlar və s. yazırlar. Və bu tələbələrdə problem yaradır. Bunu çözmək üçün ya bunu oxuduğun kimi yazmaq. Sonra ona köçürülərək, oxuduğun kimi nətər. Məsələn, necə oxursa elə yazırsınız. Sonra çevirirsiniz hərflərə. Ya da ki, dediyim qayda, bu 3 hissəni. Yəni, 3 hissəni deyəndə daha doğrusu, bu 6 hissəni, 3 samit, 3 sait səsi isə internetdə praktik edirsiniz. Növbəti isə mənim sizə demək istədiyim belə bir hissələrdir ki, hansı ki, tələbələr burada demək olar ki, çətinlik çəkirlər və bu hissələr nədən ibarətdir? Məsələn, mən bura yazdım indi hal-hazırda. Baxaq. Deməli, məsələn, bura indi mən yazıram. Deməli, baxın, bura mən rəqəm yazdım. Bir də görsünüz ki, telefon rəqəmlərində başlıqda olanda double kimi tələffüz eləyir. Məsələn, double 5, double 7 və yaxud da ortada gələndə isə, məsələn, bunu 3 dənə bilirsiniz də. Ümumiyyətlə, 3 dənə triple kimidir. Triple kimidir. Digəri isə double kimi tələffüz olunur. Amma ki, bəzən tələbələr ortada gələndə lap 2 dənə gəlsə, 1 dənə, 3 dənə də gəlsə, bunları tək-tək deyirlər. Qayda belədir ki, əvvəldə və sonda gələndə qoşa və yaxud da 3 dənəli ilə deyirlər və yaxud da ortada gələndə isə tək-tək. Yəni, belə şeylərə diqqətli olun və bunları çözmək üçün, bunları həll etmək üçün mənim sizə verəcəyim kök bir kişi var. IELTS Coach. IELTS Coach kimdir və bu insanın əsas peşəsi, əsas məqsədi nədən ibarətdir? Necə deyərlər, bizə lazımı bir dəstəyi verməkdən ibarətdir və həqiqətən mən bunu çox xoşlayıram, bu kişinin dərslərini. Çünki bir IELTS-ə hazırlaşan tələbə, TOEFL-ə hazırlaşan tələbə üçün çox maraqlı dərslər paylaşır və burada onun burada playlist hissəsi var. Hətta mən bununla bağlı bir kitab paylaşımlar eləmişəm. Bu playlist hissələrindən 24 video və 19 videoluq bir playlisti var və mütləq şəkildə onları işləsəniz, siz spellinglərdə problem yaratmayacaq. Bu kitabın düzü PDF-i mən də var, amma özü adı bilmirəm nədir. Kim istəsə, mənə aşağıda Gmail-in atsın və mən Gmail-dən mütləq şəkildə mən sizə atacam bunu. Səs yazmaları amma bilməm, gedəcək, getməyəcək, çalışıb onları da ataram. Deməli nədir, qardaş? Əziz bacılar və qardaşlar, deməli nədir burada? 10 səhifə, məsələn, verir sırf spellinglərlə bağlı. Məsələn, keçir sonra boşluq doldurmalarla bağlı. Listeningin hər sekşinə toxunur. Hər sekşinə, nə istəyirsən toxunur. Bu PDF faili işləsəz, əgər çox böyük bir nailiyyət əldə etmiş olacaqsa, hətta 40 sualın 40-ını da yaza bilərsiniz. Yəni, o səviyyədə bir PDF materialdır. Bunu da aşağıda istəsəz, yerləşdirə bilməyəcəm, amma mənə aşağıda cimeyinizi yazarsınız, mütləq şəkildə verəcəm sizlərə. Çox sağ olun.